Salam əziz izləyicilər. Bir gün nədən danışacağıq? Satış strategiyasından. Satış strategiyası nə deməkdir? Məhsulun çoxluğu, çeşidin çoxluğu, rəqabətli qiymətin olunması, reklamın olunması, düzgün stratejili reklamın olunması, qablaşdırılma və xidmət. Bunların hamısı yəni satış strategiyası digər mağazadan, dükandan satış strategiyamızın sizin qurulub və üstün olunması deməkdir. Qısaca olaraq terminlərimizdə olacaq. Bizimlə qalın, abunə olun, təşəkkür edirəm.